Salam, bugün səhifə 75-də olan tapşırıqları izah edəcəm. Biz artıq ikinci fəslimizdəyik. İkinci fəslimizin adı İlbizdir. Uşaqlar baxdığı cizgi filmlərdən, ətraf aləmdən bəzi heyvanların, böcəklərin adlarını bilirlər. Bəzi uşaqlar da həmin böcəklərin, həşəratların adlarını öz istədikləri kimi, ya eşitdikləri kimi deyirlər. Məsəl üçün, biz buna parabüzən deyirik, uşaqlar isə bəzən buna uğur böcəyi deyirlər. Gəlin bu həşəratların adlarını dəqiqliklə öyrənək. İlbis. İlbis hansı heyvandır sizcə? Əlbəttə ki, uşaqlar bu bölmədə birinci onlar üçün tanış olan heyvanların, daha doğrusu heyvandır, düzdür? Yəni həşəratların adını desələr daha yaxşı olar. Kəpənəkdir. Uşaq burada birinci kəpənəyi tapacaq. Yəni kəpənək yazılan sözü. Sonra ilbiz, bəli, ilbiz düşünürəm ki, uşaqların çoxu ilbizin nə olduğunu, necə bir heyvan olduğunu artıq cizgi filmlərdən bilirlər. İlbiz, tırtıl, bəli, tırtıl isə gördüyümüz bu heyvandır. Daha sonra artıq parabüzənin də hansı böcək olduğunu bildik. Uşaqlar, mən burada ilbizi tırtılı görəndə mənim yadıma cizgi film olan Arı Maya cizgi filmi düşdü. Əminəm ki, artıq ilbizlə tırtıl uşaqların yadına elə Arı Maya cizgi filmini saldı. Tapşırıq B. Şəkildəki kitab cildinə baxın. Bəli, biz artıq kitab cildi haqqında danışmışıq. Cild nə deməkdir? Kitabın qalın olan üz qabığı. Yəni içindəki vərəqlərdən biraz fərqlənir kitabın cildi. İçindəki vərəqlər nazik olur, amma kitabın cildi, yəni üz qabığı müəyyən qədər qalın olur. Deyir ki, şəkildəki kitab cildinə baxın. Sizcə bu kitabda nə haqqında danışılır? Bəli, artıq biz bu kitabın cildinə baxdıq. Burada nə görürsünüz? Bəli, burada biz ilbiz görürük. Sizcə kitabın adı nə ola bilər? Əgər uşaq oxuya bilmirsə, məncə artıq oxumağı bacarmalıdır. Şəklin üstünə baxanda, yəni kitabın üzərinə baxanda biləcəklər ki, burada bu kitabda ilbiz haqqında danışılır. Və tez oxumağı bacaracaq və kitabımızın adı İlbizin Çanağıdır. Bəs çanaq nədir? Yəni çanaq deyərkən içi oyulmuş bir qab düşünün. Məsəl üçün bir taxta düşünün, bir ağacdan nəsə bir əşya hazırlayanda, qab hazırlayanda onun içini oyurlar, yəni çanaq formasını gətirirlər. Heyvanlarda isə zireh, yəni onların üstünü örtən qın kimi nəzərdə tutulur. Yəni indi biz kitabı mətnimizi oxuduqca başa düşəcəyik daha geniş şəkildə. Bəli, bu kitabda artıq biz bildik ki, İlbis haqqında danışılır. Bəs uşaqlar, siz ümumiyyətlə ilbis haqqında nəsə bir məlumat bilirsinizmi? Yəni, əgər baxdığınız cizgi filmlərə diqqətlə baxmısınızsa, məncə ilbizlər haqqında çox məlumat əldə etmiş olarsınız. Bilmədiyimiz məlumatları isə biz oxuduğumuz mətndən əldə eləyəcəyik. Biz mətni oxuyacağıq və mətnin hansı hissələri şəkillərdə təsvir olunubsa onu tapacağıq. Gəlin başlayaq. Biri var idi, biri yox idi. Uşaqlar, əsasən nağıllar biri var idi, biri yox idi cümləsi ilə başlayır. Bəli, görürsünüz ki, burada da eyni ilə başlayır. Biri var idi, biri yox idi. Bir ilbiz var idi. İlbiz həmişə qəhvəyi çanağının belində daşıyırdı. Bu da onun heç xoşuna gəlmirdi. Elə hey dostlarına şikayətlənirdi. Ah, çanağımı belimdə daşımaqdan yorulmuşam. Bu nə çanaqdır? Heç bəzəyi də yoxdur. Günlərin bir günü kəpənək dedi. Bilirsən, meşədə rəssam tırtıl yaşayır. Gəl onun yanına gedək. O sənin çanağını istədiyin kimi rəngləyər. İlbiz bu xəbərə sevindi. Birlikdə yola çıxdılar. Tırtılın evinə gəlib çatdılar. Tırtıl ilbizin çanağını rəngarəng naxışlarla bəzədi. İlbiz al-əlvan çanağını bəyəndi.
Bəli, biz burdakı təsvirləri görürük. Təsvirdə artıq biz nə edir? Öz qəhvə çanağını bəyənmir və o öz dostlarına şikayət edir ki, mən bu çanağı gəzdirməkdən bezmişəm, heç bəzəkli deyil. Sizcə onun dostları hansı heyvanlardır? Bəli, kəpənək, parabüzən. Dostları ona təklif edir. Dostları ona təklif edir ki, bəs meşədə bir ilbizi, tırtıl yaşayır və həmin tırtıl rəssamdır. Gedək o sənin çanağını istədiyin rəngə boyasın. Bəli, burada da artıq gördüyünüz kimi onlar gəlirlər tırtılın evinə və tırtıl ilbizin çanağını rəngarəng naxışlarla bəziyir. Tapşırıqçıya baxaq. Mətn və şəkillər əsasında suallara cavab verin. Biz artıq mətnimizi oxuduq və şəkillərə əsasən, mətnə əsasən suallara cavab verəcəyik. İlbizin yaxın dostları kimləri idi? Bəli, kəpənək və parabüzən idi. Görsün uşaqlar, biz nə dedik? Dedik ki, ilbizin yaxın dostları kimlərdir? Axı biz demişdik heyvanlara nə sualını veririk? Amma burada görürsünüz kimlərdir sualını veriblər. Niyə? Çünki artıq burada parabüzən də, ilbiz də, kəpənək də, tırtıl da bir obrazdır. Yəni baş qəhrəman olduqları, obraz olduqları üçün onlara kim deyə müraciət edirik. Amma belə adi halda isə biz onlara nə sualını veririk. Sadəcə olaraq mətndə əsas obrazlar olduğu üçün obrazlardan biri olduqları üçün onlara kim sualını veririk. Deməli, ilbizin yaxın dostları parabüzən və tırtıl idi. İlbiz nədən şikayətlənirdi? İlbiz çanağının rəngindən, onu belində daşımaqdan şikayətlənirdi. Bəs dostları ilbizə necə kömək etdilər? Dostları ilbizi meşədə yaşayan rəssam tırtılın yanına apardılar. Rəssam tırtıl da onun çanağını al-əlvan rənglərlə boyadı. Bəli, biz söz boğçamızda çanaq, artıq bildik çanaq nədir? Naxış, naxış sözlərini öyrəndik. Burada leysan sözü də verilib. Leysan sözünün mənası o deməkdir ki, uşaqlar, güclü yağış necə yağır, biz ona leysan deyirik. Məsəl üçün, siz hər halda böyüklərinizdən eşitmisiniz ki, çöldə yağış dayanmadan yağanda deyirlər ki, leysan yağır. Yəni, gür bir yağış yağır. İndi isə səhifə 56, iş dəftərində səhifə 56 olan tapşırıqları yerinə yetirək. Bəli, ilbiz fəslinə aid tapşırıqlardır. Oxuduğunuz mətndə hansı heyvanların adı çəkilmir? Bəli, orada kəpənək adı çəkilir, çünki kəpənə ona təklif edir tırtılın yana getməyi. Həmçinin tırtılın adı çəkilir, bu cırcıramaya oxşuyur və mətində onun adı çəkilmir. Parabüzən adı mətində çəkilmir. Düzdür, onun dostlarının sırasındaydı, lakin parabüzən adı mətində çəkilmir. Mətnə əsasən şəkillərin düzgün ardıcıllığını müəyyənləşdir. Hər şəkli bir cümlə ilə ifadə edib yazın. Bəli, bu da maraqlıdır. Gəlin, mətnə əsasən əvvəldə şəkillərin ardıcıllığını düzək. Sizcə ardıcıllıqda hansı idi birinci? Bu ola bilər, xeyr. Bu ola bilər, xeyr. Çünki artıq burada rənglənir. Burada isə artıq rənglənib. Birinci, yəni sonuncu şəkil birinci olacaq. Çünki o burada neyini şikayətlənir? İkinci hansı ola bilər? Bəli, ikinci isə tırtılın artıq onun çanağını boyamaz təsvir olunub. Və üçüncü şəkil isə sonuncu olacaq, yəni ilk olan. Burada artıq nə olub? Nə baş verib? Artıq ilbizin artıq çanağı rənglənib, bitib. Və biz bunları bir cümlə ilə ifadə edəcəyik. Məsələn, birinci şəklə aid hansı cümləni qura bilərik? Deyə bilərik ki, ilbiz öz çanağından şikayətlənirdi. Həmin cümləni bura yazırıq, sonra nöqtəni qoyuruq, ikinci şəklə aid cümləni quracaq. Rəssam tırtıl onun çanağını boyadı.
İkinci şəkilə aid cümləmiz oldu. Üçüncü şəkilə aid cümləmiz necə olacaq? İlbiz rəngarəng çanağını bəyəndi. Bəli, bu cümlələri görürsünüz, hər şəkilə aid bir cümlə qurdum. Həmin cümlələri arzı şəkildə bura yazırsınız. Tapşırıq C. Tapmacaların cavablarını tap və altında yaz. Hansı sözlər hissə tapmacanın cavabını tapmaqda kömək etdi? Həmin sözlərin altına xətt çək. Bəli, biz tapmacaları dinləyərkən orada bizə bir açar söz verir ki, həmin açar söz əsasında biz tapmacanın cavabını tapa bilirik. Gəlin baxaq. Öz evciyini almış gecə gündüz dalına. İstəyir yağış yağsın, kar etməyir halına. Bəli, sizcə bu tapmacanın cavabı nədir? Bəli, cavabı ilbizdir. Öz evciyini almış, gecə gündüz dalına, istəyir yağsın yağış, kar etməyir halına. Deməli, biz burada öz evini, onun evciyini belinə almağını biz açar söz kimi qəbul edirik. Yəni, bu hissə bizə kömək edir ki, tapmacanın cavabını tapaq. Öz evciyini almış, gecə gündüz dalına. Uşaqlar, əslində qalsa, məntiq, yəni, tam dərindən düşünəndə bu tapmacamıza tısbağanı da deyə bilərik. Çünki tısbağanın da beli evindədir. Üzr istəyirəm, evi belindədir. Bir dəqiqə, mən burada ilbi sözünü yazım. Yoxsa həm yazıb, həm danışanda biraz adamın fikri dağılır. Aha, bəli, tısbağanın da belə evində olur və o yağış yağan kimi əllərini, ayaqlarını, başını evinin içinə, çanağının içinə yığır və bu zaman yağışdan qorunur. Lakin bizim mətnimiz ilbizə aid olduğu üçün bu tapmacanın cavabı ilbizdir. Rəng və rəngdir gül kimi, qanadı var tül kimi, uçur bağda çəməndə çox yüngüldür tük kimi. Sizcə bu, hansı heyvan, hansı həşar, hansı böcəkdir? Bəli, bu kəpənəkdir. Sizcə nə üçün kəpənəkdir? Çünki mən hardan başa düşdüm uşaqlar? Burada deyək ki, qanadı var tül kimi. Tül yəni nazik deməkdir. Və rəngbərəngdir deyir. Həm də deyək ki, çox yüngüldür. Bəli, deməli, burada hansı həşaratdan danışır? Kəpənəkdən. Çünki kəpənək həm rəngbərəng olur. Həm, mən biraz əynə pını birləşdirdim. Uşaqlar, siz birləşdirməyin. Kəpənək. Aha. Həm də deyək ki, çox yüngüdür tük kimi, qanadı tül kimi. Ona görə mən bildim ki, bu kəpənəkdir. Qıpqırmızı donunda vardır qara xalları, kimi desən gətirər, tanıyır o yolları. Bəli, qıpqırmızı donu varsa və üzərində xalı varsa adı nə olacaq bu böcəyimizin? Parabüzən. Bəli, parabüzən sözünü də artıq bura yazırsınız. P hərfini də yeni dil qaydalarımıza uyğun şəkildə yazırsınız əzvaldinlər və birləşdirmək növbət hərflərlə. Parabüzən. Diqqətinizə görə təşəkkür edirəm.